31 dekabr Dünya Azərbaycanlıların Həmrəyliyi və Yeni İl Bayramı münasibətilə Yeni Azərbaycan Partiyası Nizami Rayon Təşkilatının Gənclər Birliği bu ilin mayanın 3-də Azərbaycanın birinci xanımı Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevanın iştirakı ilə açılış olmuş fiziki qüsurlu uşaqlara təmənnasız yardım göstərən Baxça tipli qayğı reabilitasiya mərkəzində bayram şənliyi təşkil edib. Balacaları təbrik edən Yeni Azərbaycan Partiyası Nizami Rayon Təşkilatının Gənclər Birliyinin İdarə Heyətinin üzvü Sevinç Abdullayev deyib ki, bugün 31 dekabr Dünya Azərbaycanlıların Həmrəyliyi günü və Yeni İl Bayramı münasibətilə cəmiyyətimizin sabahı olan uşaqlarımız üçün bayram şənliyi keçiririk. Bugünün həmçün hər zaman Azərbaycan gəncliyi üçün bir örnək olan ölkəmizin sürətli inkişafını təmin edən Cənab Prezident İlham Əliyevin doğum gününə təsadüf etdiyini bildirən Sevinç Abdullayev deyib ki, hər il özünün ad gününü xalqın arasında keçirən Prezident İlham Əliyev bütün fəaliyyəti və əməlləri ilə biz gənclərə yol göstərir, humanist addımların atılmasına stimul verir. O da diqqətə çatdırılıb ki, cəmiyyətimizdə humanizmin, xeyriyyətçiliyin inkişafında kimsəsiz və xüsusi qayğıya ehtiyac olan uşaqlara diqqət və qayğının göstərilməsində Azərbaycanın birinci xanımı, UNESCO-nun və ISESCO-nun xoşməramlı səfiri Mehriban Əliyevanın və Heydər Əliyev Fondunun vitse prezidenti Leyla xanım Əliyevanın fəaliyyəti gənclərə nümunədir. Sonra Nizami rayon Uşaq və Yeniyetmələrinin Yaradıcılıq Mərkəzinin kollektiv rəqs nümunələri nümayiş etdirilib. Mərkəzdə reabilitasiya keçən balacalar üçün ən xoş təsir bağışlayan hissə isə Şaxta baba ilə Qarqızın təbrikləri və rəqsləri olub. Şənliyin sonunda uşaqlara hədiyyələr təqdim olunub. Nailə İbrahimqızı, Orxan Azadə, Səs TV.